O, bütün həyatını canı qanı qədər sevdiyi doğma Azərbaycanın inkişafına həsr etdi. Daim Azərbaycanla yaşadı. Öz taleyini Azərbaycanın taleyindən ayırmadı. Bu il xalqımız onun, bütün Türk dünyasının fəxri, ümummilli lider, müstəqil Azərbaycan dövlətinin qurucusu, görkəmli siyasi və dövlət xadimi Heydər Əliyevin anadan olmasının 100 ilini qeyd edir. Azərbaycana rəhbərlik etdiyi hər iki dövr, möhtəşəm quruculuq və inkişaf mərhələləri kimi tariximizin qızıl səhifələrinə çevrildi. Müdrikliyi, uzaq görənliyi, qətiyyəti və əzimkarlığı sayəsində Azərbaycanı zamanın ən çətin sınaqlarından çıxardı, ölkəni parçalanmaqdan, vətəndaş qırğınından xilas etdi. Müstəqil Azərbaycan dövlətini qurdu və onu uzun müddətli inkişaf yoluna çıxardı, əbədiliyini, dönməzliyini təmin etdi. Ölkənin iqtisadi inkişafının, sosial dövlət modelinin əsaslarını yaratdı. Şanlı zəfər salnaməsi yazan, qüdrətli ordu quruculuğunu həyata keçirdi. Ulu Öndərin şah əsəri olan müasir müstəqil Azərbaycan, bugün Prezident İlham Əliyevin rəhbərliyi ilə Zəfər dövrünü yaşayan qalib ölkə kimi öz böyük sabahlarına doğru inamla addımlayır.